Mehmanxanalara ulduz verilməsi qaydaları müəyyən olunub. Dövlət Turizm Agentliyinin kollegiyası bununla bağlı meyarları təsdiqləyib. Əsas tələblər nədir və ulduz almaq üçün otellərdə hansı şərait və xidmətlər mütləq olmalıdır? Dövlət Turizm Agentliyi məsələyə aydınlıq gətirib. Havalar istiləşdikcə insanlar yay tətili planları qurmağa başlayır. Kimisi xaricə, kimisi isə Azərbaycanın bölgələrinə üz tutur. Təbii ki, istər yerli, istər də xarici turistlər otel seçiminə xüsusi yanaşır. Otel seçərkən isə ilk növbədə məhz ulduz sayına diqqət yetirilir. Ulduz nə qədər çoxdursa, deməli otelin təqdim etdiyi xidmətlər, rahatlıq, keyfiyyət də bir o qədər yüksəkdir. Azərbaycanda otellərin xidmət meyarları milli ulduz təsnifatına görə müəyyənləşir. Bəs otellər sahib olduqları ulduz sayına uyğun xidmət göstərirlərmi? Ulduz təsnifatının yaxşı tərəfindən biri odur ki, doğru rəqabətin təmin olunmasıdır. 4 ulduzun öz tələbləri var, 5 ulduzun öz tələbləri var. Məsələn, primitiv olaraq 4 ulduzda, məsəl üçün deyirəm, avtomatik ayaqqabı boyasının, aparatının olmasıdır ki, məsəl üçün bir çoxları onu bilmirdi və yaxud otellərdə, yataqlarda balışların çeşitli şəkildə olmasıdır ki, qonağın istəyinə görə onun dəyişilməsi və bu standartlara daxildir. Mehmanxanalarda xidmət səviyyəsinin yüksəldilməsi məqsədi ilə müntəzəm işlər görülür. Dövlət Turizm Agentliyinin kollegiyasının qərarı ilə artıq otellərdə ulduz kateqoriyaları üzrə qiymətləndirmə meyarları təsdiq edilib. Turizm haqqında qanuna görə hər bir mehmanxana fəaliyyətə başladığı vaxtdan 6 ay ərzində ulduz dərəcəsi üçün müraciət etməlidir. Bəs ulduz almağın əsas tələbləri nələrdir? Meyarlar müxtəlif istiqamətlərdən ibarətdir. Belə deyə, burada ümumi sanitariya hiqiyena, işçi heyəti, mehmanxana haqqında ümumi təəssürat, eyni zamanda mehmanxananın ayrı bölmələrinə dair tələblər də vardır. Misal üçün, nömrələrə münasibətdə hansı tələblər var, daha sonra qəbul qeydiyyat bölməsinə münasibətdə və s. Özlüyündə bu sənədin əsas əhəmiyyəti onun ibarətdir ki, dövlət qurumu tərəfindən təsdiq olunmuş vahid qiymətləndirmə sənədi əsasında mehmanxanalara ulduz dərəcələrinin verilməsi prosesi həyata keçiriləcəkdir. 2 ildir həyata keçirilən milli ulduz təsnifatına xeyli otel müraciət edib. İndiyədək 37 mehmanxanaya ulduz verilib. Hazırda 18 otel 5, 10 otel 4, 8 otel isə 3 ulduz dərəcəsinə layiq görülərək sertifikatlaşdırılıb. Həmçinin bir otel üstünlük, yəni superior dərəcəsi alıb. Bəs indiyədək ulduzu olan otellərin işinə nəzarət necə həyata keçirilir? Onların ulduz dərəcəsinə uyğun olub-olmadığı yoxlanılırmı? Dövlət Turizm Agentliyinin rəsmisi deyir ki, otellərə ulduz verməklə iş bitmir. 3 il ərzində otellər monitoring olunur. 37 mehmanxanadan əlavə digər mehmanxanaların rəsmi sertifikatlaşma orqanı tərəfindən təsdiq olunmuş ulduz dərəcəsi yoxdur. Bu deməkdir ki, bəzən mehmanxanalar ya əvvəlki dövrdə aldıqları ulduzlara istinadən özlərini bazarda təqdim edirlər, hansı ki bu doğru deyil. Nəyə görə? Çünki artıq o ulduzların istifadə müddəti bitibdir. Çünki ulduz dərəcəsi verilərkən, yəni dünya praktikasında belə müəyyən bir dövr üçün verilir. Məsələn, 3 illik müddətinə verilir və 3 il müddətindən sonra artıq onun istifadə dövrü bitibdir və o həmin mehmanxanalar təkrarən yenidən müraciət edib, yenidən qiymətləndirmədən keçməli və sertifikatlaşma orqanı tərəfindən Azərbaycan Turizm Bürosudur, qiymətləndirilməli və ulduz dərəcəsi almalıdırlar. Azərbaycan Otel Assosiasiyasının məlumatına görə, otellərin fəaliyyəti rəqəmsal platforma üzərindən də izlənilir. Qonaqların dəyərləndirməsi ölçülür, rəylər araşdırılır. Əgər hər hansı problem aşkarlanarsa, otelə xəbərdarlıq edilərək 3 ay vaxt verilir. Bu düzəlişlər edilməsə, yenidən audit olunur. Otel auditdən keçməsə, ulduzu əlindən geri alınır. Milli ulduz təsnifatı zamanı otelin xidmət səviyyəsi TrustU Beynəlxalq Qonaq Rəy platforması vasitəsilə də dəyərləndirilir. Bu da daimi olaraq xidmət səviyyəsinin təkmilləşdirilməsini tələb edir. Ülviyyə Sabirqızı, Azər Nağıyev, Ramin İsmayılov, Dəfə Şəhlayı, İqtisadi Zona.